2021-ci ilin yanvar ayında Azərbaycanın Avropa Şurasına üzvlüyünün 20-ci il dövrü tamam olacaq. Ötən illər ərzində təşkilatda üzvlük Azərbaycanda insan hüquqları, demokratiya və qanunun aliliyinə hörmətin gücləndirilməsinə töhfə vermiş və biz bu vacib işi davam etdirməyə hazırıq. Bunu Azərbaycan Respublikasının xarici işlər naziri Ceyhun Bayramov Avropa Şurası Nazirlər Komitəsinin 130-cu iclasında çıxışı zamanı deyib of the Committee of Ministers. Avropa Şurası növbələrkən Azərbaycan və Ermənistan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə birgə öhdəlik götürmüşlər. Bu münaqişə Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin təxminən 20%-inin qeyri-qanuni işğalı və 1 milyona yaxın Azərbaycan vətəndaşının məcburi köçkünə çevrilməsi ilə nəticələnmişdi. ATƏT-in Minsk qrupu çərçivəsində son 28 il ərzində aparılan vasitəçilik səyləri Ermənistanda bir-birini əvəz etmiş hökumətlərin təcavüzkar və işğalçı siyasəti səbəbindən heç bir nəticə verməyib. Xatırlatmalıyam ki, Avropa İnsan Hüquqları Məhkəməsi 2015-ci il tarixli Çıraqov və digərləri Ermənistana qarşı işi üzrə qərarında Azərbaycanın işğal edilmiş ərazilərinə Ermənistan tərəfindən effektiv nəzarətin həyata keçirildiyini təsbit etmişdi. Hətta bu qərardan sonra belə Ermənistan öz məsuliyyətini rədd etməkdə davam etmiş və buna görə heç bir tədbirə məruz qalmamışdı. Qara Qabağ Ermənistan da bəyanat eləcə də yeni ərazilər üçün yeni müharibə doktrinasının elan edilməsi də daxil olmaqla təxribat silsiləyəli silsilə addımların davamı olaraq Ermənistan siyasi hərbi rəhbərliyi 27 sentyabr tarixində Azərbaycanə qarşı yeni hərbi təcavüzə başlayıb. Hərbi əməliyyatların ilk günündən etibarən Ermənistan Azərbaycanın sıx məskunlaşmış və münaqişə zonasından kənar yerləşən ərazilərini ağır atəşə tutmaqdadır. Bunun nəticəsində 12 uşaq daxil olmaqla 91 nəfər mülki vətəndaş həlak olub. 400-dən artıq şəxs isə yaralanıb. Xüsusilə çoxsaylı mülki şəxslərin qətli ilə nəticələnmiş Azərbaycanın ikinci böyük şəhəri Gəncəyə gecə saatlarında edilmiş 2 balistik raket hücumu Belə beləərdə şəhərin digər 2 qeyri-insani və xain raket hücumunu qeyd etmək istərdim. Ermənistanın açıq-aydın müharibə cinayəti təşkil edən bu əməlləri Avropa Şurası daxil olmaqla beynəlxalq ictimaiyyət tərəfindən qəti şəkildə qınanır. Azərbaycan Ermənistanın təcavüzünə cavab səciyyəli əks hücum tədbirləri BMT Nizamnaməsinin 51-ci maddəsi üzrə özünü müdafiə çərçivəsində aparır və bu xüsusda beynəlxalq humanitar hüququndan irəli gələn öhdəliklərə sadiq qalır. Azərbaycan sadəcə Ermənistan qüvvələrinin işğal olunmuş ərazilərindən dər şərtsiz və tam çıxarılmasını tələb edən BMT Təhlükəsizlik Şurasının 1993-cü il tarixli 4 qətnaməsinin icrasına çağırır. Avropa Şurası Parlament Assambleyasının 1416 və 1614 saylı qətnamələri BMT Təhlükəsizlik Şurasının bu qətnamələrinə əməl olunmasını tələb edir və Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsinə çağırır. Bu Azərbaycanın Dağlıq Qarabağ regionunun Azərbaycan və Erməni icmalarının sülh şəraitində birgə yaşayışının eləcə də Avropa Şurası urasının iki üzv dövləti arasında davamlı sülhün və daha geniş bölgədə əminəmanlığın bərqərar olunmasının ən qısa yoludur.